hangisi lan? Siz devlet müstakilliği günü basmadığına her günü. Asıl. Onun nəfəsinin dayandığı yerdə başladı hər şey. Əskərləri ilə səngərdə çiyin-çiyinə vuruşan, onları öz övladları qədər əziz tutan, şəhidliyi ilə milyonları bir araya yığan, Azərbaycan tarixinə səngərdə şəhid olan ilk general-mayor kimi düşən Polad Həşimov öz duruşu, həyatdakı amalı, əsl kişiyə xas olan xarakteri ilə milyonların qəlbində taxt qurmağı bacardı. Polad Həşimov bir evdən yox, bir eldən getdi. Ona görə də bugün hər kəsin ürəyi onun üçün yanır. Ruhun şad olsun, cənab general. Uğrunda can verdiyin torpaqlar indi azaddır. Qisasını nümunə olduğun oğulların layiqincə aldılar. Əslən, Qəbələnin Vəndam kəndindən olan Polad Həşimov 1975-ci ildə Sumqayıtda dünyaya göz açır. O, Murov və Daşkəsən kimi bir neçə ağır döyüş bölgələrində xidmət edib. 2011-ci ildə Kəlbəcər ərazisindən qızıl çıxarılması və daşınmasına mane olmaq üçün keçirilən əməliyyata şəxsən özü başçılıq edir. Əməliyyat nəticəsində əsas hissəsi dağlarda yerləşən ən vacib mövqeləri ələ keçirir və Azərbaycanın təbii sərvətlərinin düşmən əlinə keçməsinin qarşısını alır. Beləliklə, Ermənistan üçün Kəlbəcər qızılını çıxarıb Yerevana nəql etmək qeyri-mümkün əməliyyatlardan birinə çevrilir. Aprel döyüşlərində düşməndən azad etdiyi, Talış yüksəkliklərində yerləşən 7 döyüş postundan birinə Polad Həşimovun adı verilir. 2019-cu ildə Polad Həşimova aprel döyüşlərində göstərdiyi şücayətə görə general-mayor rütbəsi verilir. Polad Həşimov 14 iyul 2020-ci ildə Tovuz istiqamətində gedən döyüşlərdə şəhid olur.